Şair deyir ki, bəlkə də mən səni sevməməli idim. Məni məhv edən sevməyim oldu. Bir zaman hər şeyim olan bir insan elə gün gəldi ki, heç nəyim oldu. Bu sevgi, bu hisslər oyuncaq deyil. Bezib soyuyanda atıb gedəsən. Nə də ki hansısa bir əşya deyil. Dəyəri dəyməzinə satıb gedəsən. Gedirsən, mən sənə qal deməyəcəm. Bu qərar sevgidə verilmir əlbət. Bu dəfə məhv olub ölən ümidlər sadə peşmanlıqla dirilmir əlbət. Mənim də payıma düşən bu oldu. Yarıya bilmədim məhəbbətimdən. Görənlər soruşur, sevdiyin hanı? Bilmirəm nə deyim xəcalətimdən.